279 nömrəli məktəbin 7G şagirdləri. Evet bir şiir, sen benim sen. Yurdum, yuvam, meskenim sen. Anam, doğma vatanım sen. Aylar mı? Şönül candan, Azerbaycan. Torpaqlarımız 200 ilə yaxın idi ki, düşmən təcavüzündən məruz qalırdı. Vətənimizin qədim və gözəl küçələrindən biri olan Doğma Qarabağımız 30 il müddətində işğal altında idi. Vətənimizin qədim və gözəl küçələrindən biri olan Doğma Qarabağımız 30 il müddətində işğal altında idi. Azərbaycanın bir çox görkəmli şəxsiyyətlərindən vətəni olan bugün bu qədim yurdumuzda düşmən uzun illər boyu tarixi və mədəni abdələrimizi dağıdıb yer adlarını dəyişdirmişdir. Lakin xalqımız heç vaxt Qarabağımızı unutmurdu. Ora qayıdacağımızın günü səbirsizliklə gözləyir. İllərlə davam edən bu həsrətə böyük sərgərdə Müzəffər Ali Başkomanda İlham Əliyev tərəfindən son qoyulmuş. Onun rəhbərliyi ilə rəşadətli ordumuz tarixi torpaqlarımızı düşmənin azad edir. Tarixə ədalət bərpa olundu. Artıq Qarabağ torpağı azad. Qarabağ Azərbaycan. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Əziz dostlar, Azərbaycan xalqının tarixində çox igid qəhrəmanlar, çox qüdrətli səfərlər, hökmdarlar olub. Şah İsmayıl Xətai kimi, Nadir Şah kimi, Cavad Xan kimi. Bugün də xalqımızın yetirdiyi elə qəhrəmanlar, elə rəhbərlər var ki, savaş, siyasət və qələbə tarixində silinməz illər qoyur, parlaq səhifələr yazır. Mən həmişə fəxr etmişəm və bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Böyük bir şəxsiyyətlərimizdən biri Ulu Öndərimiz Heydər Əliyev. Azərbaycan ən ağır günündə xalqımızı parçalatmaqdan xilas etdi. Vətənimizin bütövlüyünü qordu, dövlətimizi gücləndirdi. Prezidentimiz Ali Başkomandanımız İlham Əliyev isə igid oğullarımızla birlikdə komandanlıq etdiyi 44 günün zəfər yarışında hamımızı çox böyük xoşbəxtlik yaşatdı. Onun dəmir yumruğu və iqadəsi sayəsində qəhrəman oğullarımız vətən müharibəsində qalib gəldi. Qəlbimizi qürurlandırdı. Bu bizim möhtəşəm və tarixi qələbəmiz oldu. Onlar siz de yaxşı tanıyın. Etdikləri qəhrəmanlığı, getdikləri yolları yaxşı öyrənin. Öyrənin ki, bu xalqın olduğumuza görə fəxr edəsiniz həmişə. Bu qələbə bilirsiniz nə üçün bu qədər şirindir? Çünki biz uzun illər Qarabağ arzulayırdıq, onsuz qalmışdıq. Bu yanğı hamımızı incidirdi. Axı necə incitməsin? Torpaqlarımızı əllərimizdən alanda balaca uşaqlar vardı. İndi böyüyüb yaşa doldular. Amma onlar öz doğduğu torpaqları unutmurdular. Hər zaman torpaqları qaytarmağa hazırdılar. Nə qədər nənə babalar vardı, vətən deyə gözlərini yumdular. Qarabağı görməyən Qarabağın uşaqlar vardı. Görəsən bir də doğma Şuşamızı, əziz Qarabağımızı nə vaxtsa görəcəyik sualı gözümüzü yuxu getməyə qoymurdu, ürəyimiz sakitləşmirdi. Amma nə vaxtsa bu möhtəşəm günün gələcəyinə çox inanırdı. Qarabağ haqqında şeirlər yazılır, musiqilər bəstələnir, rəsimlər çəkilir, bunlarla biz özümüzdə təskinlik tapırdıq. Qarı bülbül sevgisini Qarabağ şadlarına ürəyimizdə böyülə-böyülə gözləyir. Çəkilir.